dünyada, bu dünyada kimler geldi, kimler gitti. Bu dünyada, bu dünyada arif olan nakem olmaz. Bu dünyada, bu dünyada arif olan nakem. Thank you.
Musiqi də bitdi, zariyyat qurtardı. Bu yolları bir dəfə çəkmişdim. Müəyyən səbəbdən silmişdim. Yenə musiqi ilə çəkdim. Kimə xoş olar, kimə xoş olmaz, onu bilmirəm. Zülənkərana gedirəm. Yenə Zülənkəran Mədəniyyət Evində tədbirimiz var. İnşallah uğurlu, maraqlı olar. Lənkəran gözəlliklər şəhəridir. Bu gözəllik verən ən vacib elementlərdən biri bax bu gördüyünüz dəmir ağaclarıdır. Talış meşələrinin simbolu dəmir ağacları. Uzun ömürlü və oksigeni bol. Dəmir ağacı. Bəlkə də dünyada yeganə ağacdır ki, özü öz budağına calanır. Vaxtı ilə Nobel qardaşları Azərbaycana gəldilər ki, dəmir ağacının materialından yaxşı tüfəng qundaqları düzəltsinlər və pul qazansınlar. Gəldilər, nefti gördülər, dəmir ağacı yaxşı ki, yaddan çıxdı. Bu da xanımının sarayı. Bu bizim saray, bizim əziz dostumuz Leyla Məcidova xanım bu sarayın, bu muzeyin direktorudur. Gəlib ziyarət eləməliyik. Gözəl binadır. Bəlkə də dünyada elə bir ölkə yoxdur ki, Azərbaycan qədər optik binası olan olsun. Bu da bir gözəllikdir. Bu da yəqin ki, bankolarda. Yol ağacları. Bu ağacların başına nə oyun gətirirlərsə, yenə də bir ildən sonra formasını dəyişir. Təbii formasına qayıdır. Lənkəranın mərkəzi hissəsidir, dövlət binaları, muzeylər, hamısı bu hissələrdədir. Müəyyən qədər gözəllik də elə bu mərkəz hissədədir. Bu yəqin ki, icra binasıdır, ya bu, dəqiq bilmirəm. Mənim gedəcəyim bir də buradadır. Bugün bizim tədbirimiz bu mərkəzdədir. Ən çox sevdiyim yaşıllıq, palma ağacları bu hissədədir. Gözəl xurma ağacları, xurma palmaları deyirlər.